Salam, əziz yoldaşlar, axşamınız xeyir olsun. Bir yoldaşımızın mənə göndərdiyi bir tapşırıqdır. Yəni çevirmələr üzərində. E, vahidlər üzərində çevirmələr. Baxırıq, metr böl saniyədən kilometr böl saata necə keçirilir. Mən isbat eləməyəcəm, isbata ehtiyac yoxdur, yəni başımız qarışmasın. Sadəcə bir söz demək istəyirəm. Saniyədə metr nə deməkdir? Yəni 1 saniyədə e Əşyə də nəqliyyat vasitəsi də hər nədirsə nə qədər yol gedir. 1 saniyədə 10 metr gedir. Bəs 1 saatda nə qədər gedir? Bizdən bunu soruşur. Saniyədən metrdən saatda kilometrə keçmək üçün sadəcə bu əmsalı, həmən bu kəmiyyətin qabağındakı əmsalı 3.6-ya vurmaq lazımdır. Yəni bu bərabərdir 10 vurulsun 3.6. Budu edəcək 36. Deməli saniyədə 10 metrimiz əslində saatda 36 kilometr deməkdir. Yaxud məsəl üçün götürək bir dən deyək ki, küləyin sürəti saniyədə e, küləyin məsəl üçün deyək ki, e, abşerin yarımadasında küləyin sürəti saniyədə 30 metr olacaq. Mən dəuşa olanda həmişə onu fikirləşirdim. Görürsən, saniyədə 30 metr nə deməkdir? Bax saniyədə 30 metr. Yəni belə deyirik də 30 metr böl saniyə. Bəs bu saatda neçə kilometrdir? Bərabərdir. Bax bu əmsalı 30-u vurağım 3.6-ya. 30 vur 3.6. Oldu kilometr bölək saat. Bu da nə deməkdir? Bax bu vergül bu sıfırı aparır. 36-nı vururuq 3-ə. 30 üçün 90, 6 üçün 18. Bu da elədir 108 saatda 100 kilo e 108 kilometr. Əslində əgər küləyin sürəti saniyədə 30 metrdirsə, bu yerə də az bir sürət deyil, yəni saatda 108 kilometrdir deməkdir. İndi baxaq o birinə. Dəqiqədən metrdən kilometr/saata keçməliyik. Baxuram dəqiqədə metr nə deməkdir? Yəni 1 dəqiqədə cisim, yəni hər hansı bir əşya, yaxud nəqliyyat vasitəsi 400 metr yol gedir. Bu zaman nə edəcəyik? Bax bu metr böl dəqiqənin qarşısında dura nədədir? Yəni 400-ü 400-ü saatda kilometrə keçmək istəyirəmsə 50-də 3-ə vururam. İndi də mən isbat eləmirəm ki, bu 50də 3 hardan gəldi. Özünüz düşünsəniz tapacaqsınız, çox asandır. Nə olur bunda? Bax bu sıfırları ixtisar gedir. 40-ı böldüm 5-ə, 8. 8 də 3-ə vurdum 24. Deməli əslində dəqiqədə 400 metr sürət nə deməyi imiş? 24 km/saat. Yəni saatda 24 km imiş. Bax bunu bildik. İndi biz bir şey yaddımızda saxlayırıq. E, nə zaman o olur olsun dəqiqədə metrdən kilometr/saata keçmək tələb olunursa, Vahidin Ə vahidin qarşısındakı əmsalı 50-də 3-ə vuracağıq. Yəni bu bizi çaşdırırsa ki, 50-də 3-ə vurmaq nə deməkdir? Yəni 400-ü vuracağıq, 3-ə böləcəyik 50-ni. Və salam. İndi baxaq. İkinciyə, üçüncüyə. 1 ton 300 santilərimiz nə qədərdir? İnanın ki mən hissinə əzbərləmirəm. Heç məsələn ütləşmirəm ki 1 ton neçə qramdır. Bax bunu da əzbərləmirəm. Mən bilirəm ki 1 tonum nə qədərdir? 1000 kq. Bu ölçün birlikdə əzbər öyrəndiyimiz e, vahidlərdən biridir də. 1 ton 1000 kq-dır. Bunu yazdım bura. Bir də mənim nə bilirəm? Bilirəm ki 1 sentnerim də 100 kq-dır. Bəs mənim burada neçə sentnerim var? 300. Onda 300 sentnerim neçə kq-dır? Bunu da üstə gəlirəm. 300 sentnerin yerinə yazıram 100 kq. 100 kq yazmaq nə deməkdir? Yəni bunu 100-ə vurmaq. 100-ə vurmaq yanına 2 sıfır əlavə etmək deməkdir. Oldu 200 kq. Və bunları toplayıram. Toplayanda nə edəcəyik? 3 01 də bunun altına gələcək. Ozaq 31.000 kq. İndi bu ikinci qəbul, ikinci qəbul ə, testlərində bax kiloqramı hətta qrama da çevirmək var idi. Düzdür? Tutaq ki, bizə aldı 31000 kq. Bizə deyilib ki, tutaq ki, bunu qramla ifadə edin. Düzdür? Burada belə desən qram yazılıbdı. İndi 31000 kq-ı qrama necə çevirəm? Bax 31000-ni yazdım bura. İndi mən bilirəm ki, 1 kq-a neçə qramdır? 1000 qram. Deməli bunu necsiyə vuracağam? 1000-ə. 1000-ə vurmaq nə deməkdir? Yanına 3 dənə sıfır əlavə etmək. <coughs> bu da oğuldu qıra. İndi oxuyuram ədədimin neçə oldu? 31 milyon qıra. <coughs> İndi baxaq ikinciyə. Aha, bax belə kiloqrama çevirməy idi. Biz hətta qramada çevirdik. İndi 5 santimetr neçə qramdır? Yenə də fikirləşmirəm ki, 5 santimetr neçə qramdır? Əzbər yadımda saxlamıram. 5 santimetr, 1 santimetr 100 kqdır. Deməli 5 santimetr 5 vurulsun 100 500 kqdır. Axı mənə deyə qramat sevir. Məndə dedim ki, bu kiloqram oldu. İndi fikirləşirəm, kiloqram neçə qramdır? 1000 qram. Deməli bunu daha 1000-ə də vurmalıyəm minə vurmaq yanına üst sıfır dem yazmaq deməkdir. Deməli 500000 qram olur. İndi baxırıq. Baxın 1 litrim nisə desimetr kubdur. İnanın ki mən bunu əzbər bilmirəm. Bax mənim əzbər bildiyim bircə də nə bu var. 1 kub metrim 1000 litrə bərabərdir. Bax mən ancaq bunu bilirəm və bu bildiyimdən istifadə edib verilən suallara cavab tapıram. Necə tapıram? Yaxşı, bir kubum bildim ki, millitridir. Bəs bir kubum neçə destdir? İndi bunu tapmaq istəyirəm. Bax, bir kubmetrim neçə destli kubdur? Neçə kub destlidir? Mən bilirəm ki, 1 metrim 10 destdir. Kub deyirsə, onu 3 dəfə öz-özünə vururam. Onu 3 dəfə öz-özünə vuranda yanında neçə sıfır olacaq? 3 dənə sıfır. Bu da olacaq kub destimetr. Baxın, deməli onda mən bu Bax, bunun qabağından bir də yaza bilərəm ki, qoy rəngimi dəyişib. Bir də bunun qabağından yaza bilərəm ki, 1000 desimetr kub. Belə olanda baxın bunun da yanında 3 sıfır var, bunun da yanında 3 sıfır var. Artıq buranı pozmalıyam. Və görürəm ki, nədir? 1 kub destim 1 litrə bərabərdir. Deməli bax 1 litr nəyə bərabərdir? Bu sual işarəsinin qabağına nə yazacağam? 1 kub destimetrə bərabərdir. Mən bunu əzbər bilmirdim. Sadəcə bu bizə nə biləyim çevirmədən istifadə edib bunu tapdım. İndi baxaq qələmimi götürəm bir də. İndi bildim ki, 1 litrimiz nə qədərdir? 1 desimetr kubdur. İndi e, soruşur soraq 10 desiti kubun neçə litrdir? Əgər 1 desiti kubun 1 litrdirsə, 10 desiti kubumda 10 vurulsun 1 10 litr olacaqdır. İndi baxaq e, bu bizim məsələmizə. Bu 54 sentiner deməkdir. Eləmi? 54 sentinerimiz neçə kiloqramdır? 1 sentinerimiz həmin dəqiq xatırlayıram, 1 sentinerimiz 100 kq-dır. Deməli 54 sentlərimiz 54 vurulsun 100. Yanına ki 0 yazdım. 5400 kq-dır. Sura baxıram aşağıdakına 2 ton. 2 tonumuz neçə qramdır? Yadıma salıram 1 tonum 1000 kq-dır. Yəni 2-ni vururam 1000-ə. Və vur 1000 yazmıram. 2-ni 1000-ə vurmaq yanına 3 sıfır yazmaq deməkdir. Oldu 2000 kq. kq oldu amma mənə qram lazımdır. Onda xatırlayıram, kiloqramım neçə qramdır? 1000 qram. Deməli bunu həm də daha 1000 vurmalıyam. 1000 vurmaq yanına daha 3 sıfır əlavə etmək deməkdir. Və salam 2 tonum oldu bu qədər qram. İndi baxıram oxumağa. Görün bu nə isədir? 2 milyon qram. İndi bir dənəsini də özümüzdən yazaq, məsəl üçün. Yazıram bura. 3 kilometr 5 metr 4 desimetr 3 santimetr bərabərdir neçə millimetr millimetr Nə etməliyəm? Bax, burada görürəm 3 kilometr var. Vay, düşünürəm mən kilometrin axı millimetrin əlaqəsini bilmirəm. Bilmirəm, həqiqətən mən bilmirəm 1 kilometrin neçə millimetrdir. Əzbər yaddımda saxlamamışam. Nə edirəm həmin dəqiqə? Bah, belə deyirəm mən. Mən fikirləşirəm 1 kilometr 1000 metrdir, 3 kilometrimdir 3000 metrdir. İndi deyirəm ki, axı mənə metr demir, millimetr deyir. Bəs 1 metrim neçə millidir? 1000 millidir. Deməli bunun yanına daha 3 sıfır əlavə etməliyəm. Oldu neçə? 3 milyon millimetr. Sonra baxıram, 5 metr var burada. Bunu millimetrə çevirməliyəm. 1 metrim 1000 olduğuna görə 5 metrim 5000 millimetrdir. Bunu da çevirdim. Sonra burada baxıram 4 desimetr var. İndi yadıma salım desimetr ilə millinin əlaqəsi. Bir desimetr neçə millidir? 100 millidir. Onda 4 desimetr 4 vur 100 olacaq. Oldu nə qədər? 400 millimetr. Sonra, aha, burada milli yazmalı idim. Sonra baxıram 3 santimetr. 1 santim neçə millidir? 10 millidir onda 3 santimdə olacaq 30 millim. Bunu da yazdım bura və altından xətt çəkirəm. Bunları toplayıram. Aldığım cavab bax bunu millimetrlə ifadəsini göstərir.